Hər birinizə salam. Yeni videodan hər birinizi xoş gördük. Bu videoda biz deməli güvən nəşriyyatının 90 sinir buraxılış imtihanı üçün olan test bankından həqiqətlər testlərinin birinci hissəsini çəkmişdik, ikinci hissəsinə indi baxacaq. Deməli keçən dəfə 52-ci tapşırıqda qalmışdıq. İndi isə 53-dən davam edək. Baxaq. Deməli, 9.8 ədədini təkliklərə qədər yuvarlaqlaşdırın və mütləq xətanı müəyyən edin. Yazaq 9.8, bir dəqiqə bu karandaşı düzəldim. Yenə qalın oldu. Hə, 9.8 təxminən, deməli, təkliklərə qədər yuvarlaqlaşdırın deyil, yəni 9-a qədər. Olacaq neçə? 10. 10 olacaq 9.8 və biz indi mütləq xətanı tapmalıyıq. Mütləq xətanı tapmaq üçün dəqiq qiymətdən təqribi qiymətə çıxırıq. Yəni 9.8 çıxılsın 10 modulda. Bu da bərabərdir, deməli, 0.2 olacaq. Mənfi 0.2 olacaq. Bu da bərabərdir 0.2. İndi bizə görürsünüz, bu da faizlə verilib. Faizlə verildiyinə görə biz bunu vuracaq 100%-ə. Və doğacaq 20%. Cavabımız C bəndi. Aha. Sonra 14.7 ədədini təkliklərə qədər yuvarlaqlaşdırın və mütləq xətanı müəyyən edin. Yenə 14.7-ni yuvarlaqlaşdırıq 4-ə qədər, yəni təkliklərə qədər olur 15 və mütləq xətanı tapmaq üçün 14.7-dən çıxırıq 15-i. Bu da bərabərdir modulda mənfi 0.3, buradan isə müsbət 0.3 çıxır. Sonra verilən bu ifadəni sadələşdirin. Deməli, burada biz diqqət etməli olduğumuz nədir? Aha. Baxın, biz həmişə bilirik ki, modulun daxilindən A istər mənfi, istər müsbət olsun, həmişə müsbət qiymət çıxır. Yəni, burada, belə deyim, mənfi də olsa, mənfi, və yaxud da belə heç mənfi, ay yazmayaq, mənfi 3 də olsa, müsbət 3 çıxır, müsbət 3 də olsa, müsbət 3 çıxır. Yəni, bunu biz bilirik ki, həmişə modulun daxilində müsbət çıxır. İndi burada elə etməliyik ki, bu həmişə qarşınıza çıxa biləcək testlərdir. Yəni, burada biz elə etməliyik ki, bu moduldan bu ifadəni çıxardanda, hansı ki, irrasional ifadədir, biz bunun dəqiq qiymətini bilmirik. Biz bu ifadəni çıxaranda müsbət şəkildə çıxmalıdır kənara. Yəni, moduldan müsbət çıxmalıdır. İndi baxıram ki, kök altında 5 çıxılsın 3. Mən 3-ü kök altında 9 kimi yazsam, olur. Deməli, bu necə ədəd olur? Mənfi ədəd olur. Yəni, bunu biz belə kök altında 5 çıxılsın 3 kimi moduldan çıxarda bilməliyik. Bəs onda neyəcəyik? Yerlərini dəyişəcəyik. Yəni, böyük olanla kiçik olanı çıxacam ki, baxın, onu sizə necə olduğunu göstərim. Yəni, nə mənaya görə elə edirik. Məsələn, 7 çıxılsın 9. Burada nə olur? Mənfi 2 olur cavab. Mənfi 2. Mən bunu 7 çıxılsın, buradan da müsbət 2 çıxır. Mən bunu 7 çıxılsın 9 yazsam da müsbət 2 çıxır. 9 çıxılsın 7 yazsam da moduldan müsbət 2 çıxır. Yəni ki, burada bunların yerini dəyişməklə biz cavabı dəyişmiş saymırıq. Yəni yerini dəyişmək olar. Onda biz 5 kök altında 5 çıxılsın. Bu mənfi olduğuna görə, baxın bu mənfi, bu da bunun o mənfi olduğunu bildik. Burada baxıram, bunun yerinə kök altında 4 yazsam, bu müsbətdir. Bunu olduğu kimi çıxaracam. Bu müsbətdir. Bu isə mənfidir. Birincinin yerini dəyişəcəm. Yazacağım 3 çıxılsın kökdə 5. Üstə gəlsin. Bunu isə olduğu kimi kök altında 5 çıxılsın 2. Və buradan kök altında 5-lər islah olunur. 3 çıxılsın ki, cavabımız da olur 1. Yəni C bəndi. İndi 56-da eynən bu qayda ilə yazacaq. Yəni qaydamızı dəyişmədən eynən bu halda. Aha, indi baxıram. 4 kök altında 16-dır. Çıxılsın kök altında 15. Bu gördüyümüz kimi müsbət oldu. Yəni kök altında 16, kök altında 15-dən böyük olduğu üçün bu müsbət ədəd oldu. İndi yenə bu kök altında 16-dır. 4. Ancaq kök altında 15, bu 15-dir. Çıxılsın. Kiçik ədəddən böyük ədəd çıxdığımıza görə bu da mənfi oldu. Deməli, bunu olduğu kimi saxlayacaq. Ancaq bu ikincini dəyişəcək.
İndi yazıq. Nə yazırıq? Yazırıq 4 çıxılsın kök altında 15 üstə gəlinsin. Yenə 4 çıxılsın kök altında 15. Burdan isə olur 4 ilə 4 8 çıxılsın 2 kök altında 15. A bənd. Sonra bunu hesablayaq. Yenə baxırıq. Baxın 2 kök altında 3 nədir? 2-ni kökün daxilinə salsaq olur 2-nin kvadratı yüksəldi belə salırıq cəri. 4 vurulsun 13. 13 nədir? 3. 3. Nə olur? Kök altında 12. Kökdə 12. İndi 10-da kök altında 100-dür. 100 çıxılsın kök altında 12 müsbət olur. 10 yəni üstə gəlsin 2 kök altında 3. Bu da deməli kök altında 12-dir. Ancaq üstə gəlmə var deyə həmişə müsbət olacaq onsuz da. Yəni bunları olduğu kimi çıxardıq tərpətmədən. 10 çıxılsın 2 kök altında 3. Üstə gəlsin 10. Üstə gəlsin 2 kök altında 3. Onlar islah olunur. Daha düzü bağışlayın. Onlar yox. 2 kök altında 3-lər islah olunur. Və 10 üstə gəlin 20. Cavab A bəndə olur. Dəqiqə. Nəsə səhv yazmadıq. Bəli, 57-də oldu. Cavabımız A. Yəni 20. Sonra 58-ə keçirik. Deməli, 0,4 kök altında. 0,4-dən kök çıxmır. Ona görə 0,5-i kökə salırıq. Görək, hansı böyükdür burada, mənfidir, yoxsa müsbətdir. 0,5 kök altında 0,25 edir. Kök altında 0,25. İndi 0,4, 0,25-dən böyük olduğuna görə bunları... Bəs necə böyük oldu? Yəni, birdən onu da göstərim. Məsələn, 0,4-ü biz 0,40 yaza bilərik. 0,25-dən də böyükdür də. 0,4, 0,25-dən böyük olduğuna görə bu olur müsbət. Və 0,3-ü kök altına salsaq, 0,9. 0,9, 0,4-dən kiçik olduğuna görə bura mənfi olur. 0,4-də olur kök altına, bura mənfi olur. Deməli, bu hissəni dəyişəcəyik. Bu hissəni isə dəyişməyəcəyik. Baxaq indi. Aha. Yazaq, bu hissəni dəyişməyək. 0, kök altına 0,4 çıxılsın 0,5. İndi çıxma olduğuna görə biz bunu mötərizədə yazaq. Baxın, bu ifadəni mötərizə yazdıq. Ancaq yerlərini dəyişərək. 0 kök altında 0,4 çıxılsın 0,3. İndi mötərizəni açsaq, kök altında 0,4 çıxılsın 0,5 çıxılsın kök altında 0,4 üstə gəlsin 0,3 olur. Və kök altında 0,4-lər islah olunur. Mənfi 0,5 üstə gəl 0,3. Burada isə modul böyükdə modul kiçik çıxıb modul böyük olan işarəsini yazırıq və cavabımızı da Y alırıq. Sonra bu 56 ilə eynidir. Baxın, buradakı tapşırıqla eynidir. Yəni, həqiqətən eynidir. Heç bir fərqi yoxdur. Cavablar da eynidir. Onu yazmışdıq. Bu eyni tapşırıqdır. Sonra bu ifadəni sadələşdirir. Bəli, bu biraz mürəkkəb deyil, sadəcə yəni mərhələdir. İndi, baxıram ki, 0,3 altında 6 bölünsün 2. Mənfidir, yoxsa müsbətdir. İndi bunu necə edək? Baxın, kök altında 6, hansı 2 tam ədəd arasında yerləşir? Yəni, kök altında 6-dan əvvəl və sonra kökdən çıxanlara baxaq görə hansı 2 tam ədəd arasında yerləşir. Əvvəl çıxır kök altında 4, yəni əvvəl kök alınan, kök çıxa bilərdə 4-dür, 4-dür kök altındadır. Buradan kök çıxır 2. Sonra isə kök altında 9-dür, buradan kök çıxır 3. Deməli, bu 2 tam onda neçədir? Və biz, məsələn, deyək ki, 2 tam onda 1-dir. Məsələn, 2 tam onda 1-dir. Və yaxud da 2 tam onda 4-dir. Və biz bunu 2-yə böləndə 2 tam onda 4-dir. 1 tam onda neçə düşür? Baxın, çünki burada da bölmə var 2-yə. Yəni, 2 tam onda 4-dü dediyimiz kimi. Yəni, 2 tam onda 1 olsa, biz onu 2-yə böləndə 1 tam onda neçə düşür? 1 tam neçə? Bizə bu neçəsi maraqlı deyil. Sadəcə ədədimiz hansı araqdadır, onu tapırıq. Yəni, bunu baxın,
Belə kök altında 4-də yazmaq olar. Sonra bunları bir kökdə yazıb 6 bölünsün 4-də yazıb kök altında 6 bölünsün 4 1.10-da deməli 1.10-da 5-dir. 1.10-da 5-dən də təxminən kökünə çıxır. Beləcə tapmaq olar. Yəni ki, yenə də görəcəyik ki, 1.10-da neçə alınır kök burdan. Və 1.10-da neçə 1-dən böyük olduğu üçün bu nə olur? Müsbət. Məsələn 1.10-da 1-dirsə, 1.10-da 1-dən 1 çıxanda müsbət ədəd alınır. Bunu olduğu kimi saxlayırıq. Bizə lazım olan odur kök altında 6 bölünsün 2 çıx 1. Bunu olduğu kimi saxladım və çıxma mötərizə yazdım. Çünki çıxma olduğuna görə işarəni dəyişəcək. Onu bərabərdən mötərizədə yazım ki, işimi asanlaşdırsın. İndi baxıram. Kök altında 5-dən kök nə çıxır? Təxminən deməli kök altında 5-dən təxminən yenə 1.10-da neçə çıxır? Daha düz 2.10-da neçə? Məsələn 6-dan 2.10-da 4 çıxmışdısa, kök altında 5-dən də deyək ki, 2.10-da 3 çıxır məsələn. Yəni 2 tam neçə? Və onu yenə 2-yə böləndə 1 tam neçə düşür cavab? Bu da 1.10-da neçədir? İndi 1-dən 1.10-da neçə çıxanda, məsələn 1-dən %5 çıxdı deyək ki. 1-dən 1-dən %5 çıxanda cavabımız nə olur? Mənfi olur. Ona görə də bu işarənin, bura içərin işarəsini dəyişirik. Kök altında 5 bölü 2, çıx 1. İndi mötərizəni açıram. Kök altında 6 bölü 2, çıx 1, çıxılsın. Kök altında 5 bölü 2, üstə gəl 1. Yəni bu mənfi, bu mənfini dəyişdi. Bərabərdir 1 ilə mənfi 1 islah olundu. Kök altında 6 bölü 2, çıxılsın. Kök altında 5 bölü 2. Və burada məxrəclər eyni olduğu üçün 2-ni yazıram. Kök altında 6, çıx kök altında 5. Gördüyümüz kimi A bəndi. Geçək 61-ci tapşırığa. Deməli, yəni hansı mənfi müsbət olduğunu yoxlayaq. Baxın, 2 deməli kök altında 4 yaza bilərəm. Yəni kök altında 2 çıxılsın, kök altında 4-dür. Gördüyünüz kimi kiçik ədəddən böyük ədəd çıxdığına görə bu mənfidir. Burada kök altında 4 çıxılsın. 2 kök altında isə 2 kök altında 2 isə deməli, kök altında 2-nin içərisi alsaq, kök altında 4 kimi daxılır və 8 olur. 4 çıxsın kök altında 8, bu da mənfədəd olur. 1 kök altında 1-dir, bu müsbət olur. İndi bunların yerini dəyişəcəyik. Baxın, bunların yerini dəyişəcəyik. Bunu isə dəyişmədən olduğu kimi yazacaq. İndi yazaq. 2 çıxsın kökdə 2, çıxsın, mötərizədə yazıram hər birini. 2 kökdə 2 çıxsın 2. Və üstə gəlsin, kök altında 2 çıx 1. Bərabər qoyaq. Açıq mötərizələri 2 çıx kökdə 2, çıx 2 kökdə 2, üstə gəl 2, sonra üstə gəl, kök altında 2 çıx 1. İndi baxaq. 2-nin üzərinə 2 gəldi, 4, 1 çıxdıqda 3. Kök altında 2 ilə, mənfi kök altında 2 islah olunur. 3 çıxılsın, 2 kök altında 2 qalır. Cavabımız olur A bəndi. Sonra indi x 0 ilə 2 arasında yerləşirsə, məsələn x olsun 1.5. İndi bizə deyir ki, ifadəsini sadələşdirin. Baxıram, əgər x-imiz 1.5 olarsa, 2 çıxılsın 1.5 nədir olur? Müsbət olur da. Yəni 2 1.5-dən böyük olduğuna görə bu ədəddən kiçik ədəd çıxanda müsbət alır. Burada kiçik ədəddən böyük ədəd çıxdığımıza görə mənfi olur. Bunu deməli, dəyişməyəcək, bunu isə dəyişəcək. İndi baxaq, 2 çıx x, çıx 3 çıx x bərabərdir. 2 çıx 2, çıx 3, üstə gəl x. Bərabərdir. X-lər islah olunur, 2 çıx 3 də mənfi 1. Cavab C bəndi. Sonra 63. İndi x çıx y fərqini tapın. Əgər deməli bu ifadə 0-dan kiçik olarsa. İndi belə deyək. Bu ifadənin 0-dan kiçik olması üçün deməli, sıfırdan kiçik olması üçün bunlarda heç olmaya biri mənfi olmalıdır ki, sıfırdan kiçik olsun. Amma bunlar moduldur. Dəqiq baxaq. Dəqiq. Və bunlar hər biri moduldur. Modulsa hər birindən mütləq müsbət ədəd çıxacaq. Əgər burada çıxma olsaydı, baxın, burada çıxma olsaydı, deyərdik ki, tutalım, buradan alındı 5 bu ifadədən, yəni moduldan 5 çıxdı, buradan da 7 çıxdı, tutalım ki.
Yəni məsələn də 7 çıxdı, onda 5 çıxılsın 7, mənfi 2 alınardı. Bu da sıfırdan keçik olma ehtimalı var idi. Ancaq burada üstə gəlmə olduğu üçün buradan 5 də olsa, 7 də olsa, burada mənfi çıxmır onsuz da. Məsələn 15 də olsa, 17 də olsa həmişə üstə gəlmə olduğuna görə, müsbət ədədə müsbət ədəd toplayanda həmişə müsbət ədəd alındığına görə bunun sıfırdan keçik olma ehtimalı yoxdur. Bəs necə olacaq? Bəs bu ifadəni necə yazacaq? Deməli bu ancaq və ancaq sıfıra bərabər ola bilər. Sıfıra bərabər olması üçün də, yəni hansı halda toplamalar sıfıra, cəm sıfıra bərabər olur? Məsələn, biri mənfi 2, biri də müsbət 2 olsa, biri mənfi 12, biri müsbət 12. Yəni, əksəriyyətlər olsa bunların cəmləri sıfıra bərabər olar. Ancaq yenə dediyimiz kimi, buradan heç vaxt müsbət çıxmaz. Bəs onda necə edəcəyik? Hər ikisini sıfıra bərabər edəcəyik. Yəni, hər iki köşə, daha doğrusu modul ifadə sıfıra bərabər olsa, hər ikisi sıfıra bərabər olsa, onda bunların cəmi sıfıra bərabər olur. Ona görə də, deməli, yazıram ki, 2x çıx 10 bərabərdir 0, buradan 2x bərabərdir 10-a, x-imiz də bərabərdir 5-ə. Yazıram, 3y çıx 9 bərabərdir 0, 3y bərabərdir 9-a, onda y-imiz də bərabərdir 3-ə. Deməli, y 3-dür, x də 5-dir. Və bizdən 5 çıx 3 fərqini soruşur. 5 çıx 3 isə edir 2. Cavabımız B bəndi. Sonra deməli deyir ki, 2 ilə 3 arasında yerləşir. Məsələn, 2 tam 10-da 5-dir. Və cəmini tapın. Bu ifadəni sadələşdirir. 2 tam 10-da 5-dən 2 çıxanda müsbət ədəd alınır. 2 tam 10-da 5-dən 3 çıxanda mənfi ədəd alınır. Birincini olduğu kimi saxlayırıq. İkincini isə dəyişəcəyik. 3 çıx 2 yazacaq. İndi mötərizləri açaq. 2 çıx 2 üstə gəl. 3 çıx 2, x-lər islah olunur, mənfi 2 üstə gəl, 3 də deməli, edir 1. Müsbət 1, cavab C bəndi. 65-də A böyükdür, sıfırdan A müsbət ədəddirsə. Onda, baxın, biz cüt dərəcədən kökdən modulda A çıxarırıq. Üstə gəlsin, eləcə A. Tək dərəcədən kök olunda fərqi yoxdur. Mənfi də müsbət də eləcə A-nın özü, həmişə A-nın özü çıxır. Bəs modulda A böyükdür 0-sə, modulda A-dan da müsbət A çıxır. A üstə gəl A bərabərdir 2. A, 2A. B bəndi. X kiçikdir Y-dən, o da kiçikdir 0 olarsa, yəni mənfi ədədlərdir. Məsələn, X-imiz mənfi 2-dir, Y-imiz də mənfi 1-dir. Yəni belə qiymət yazıb da, aydın yaza bilərsiniz, yəni rahat yaza bilərsiniz. Onda deyir ki, x üstə gəl y. Bu ifadəni sadələşdirin. Verilən bu ifadəni sadələşdirin. İndi, baxın, burada x-in yerinə mənfi 2 yazsaq. Mənfi 2 yazsam, x-in yerinə mənfi 2 çıxılsın 1 o. Üstə gəlsin 1, yəni üstə gəlsin mənfi 1, bu da çıxılsın 1 deməkdir. Yəni, belə göstərim. Üstə gəlsin, mənfi 1, elə çıxılsın 1 deməkdir. Yəni, mənfi 2 çıxılsın 1. Burada nə alınır? Mənfi 3 alınır. İndi məni bu ifadənin qiyməti mənfi olacaq. Yəni, bu mənfi olacaq. İndi mənfi olacaqsa nə edəcək? İndi sonda baxaq. Burada da, yəni, mənfi 2 çıxılsın mənfi 1-dir. Yəni, bu da mənfi 2 üstə gəlsin 1 deməkdir. Baxın, belə göstərim. Mənfi 2 üstə gəlsin 1 deməkdir. Bu da gördüyünüz kimi mənfidir. İndi modulda əgər içərisi mənfi isə qarşısına mənfi yazıb elə çeviririk. Yəni, məsələn, biz baxın, burada göstərim də. Məsələn, bunu nətər çevirirdik? Yazırdıq ki, kök altında 15 çıx, kök altında 16-dır. Deyirdik, bunu yazırıq, 4 çıxılsın 15. Nəyə görə belə yazırdıq? Elə belə yazırdıq, mənfi, kök altında 15 çıxılsın 4. Bunun qarşısında mənfi yazanda, bu mənfi mötərizənin içərisini açır. Bu olur, müsbət 4, çıx kök altında 15. Baxın, yəni mötərizənin qarşısındakı mənfi, içərdəki işarələr dəyişir. 4-ün işarəsi mənfidir, müsbət olur. 15-in işarəsi müsbətdir, mənfi olur. Yerlərini dəyişir, 4 çıxılsın 15. Yəni, bu cür əsas prinsip budur. Burada da onu tətbiq edirik. Baxın, burada da onu tətbiq edirik. Onda nə edirik? Yarısına yazıram, mənfi, x üstə gəlirik, çıxılsın, mənfi, x çıx, y.
Hamı belə yazırıq. İndi bu, yəni mənfi 2, mənfi 1 bizə lazım deyil. Sadəcə biz x, y-lərlə işləyəcəyik. Mənfisinin qarşısına yazdığımıza görə işarələr dəyişəcək. Baxın, x-in və y-in də işarəsi müsbət olduğuna görə olur. Mənfi 2 çıx y. Yəni işarələr dəyişdi. Çıxılsın. Bu mötərizənin içinə baxıram. Mənfi, deməli, baxın, bax, buranın kvadrat mötərizə dedim ki, rahat başa düşək. Bu kvadrat mötərizə. Mənfi 2, x-in işarəsi müsbət olacaq mənfi 2 və y-in işarəsi mənfi də olacaq müsbət y. Belə. İndi yenidən bu mötərizələri açacaq. İndi mənfi 2, çıx y, çıx x-in işarəsi mənfi idi. Olacaq indi üstə gəl, müsbət. Üstə gəl 2. Yəni, y-in işarəsi müsbət idi. İndi olacaq mənfi, çıx y. İndi baxaq, x-lər islah olundu. Qaldı mənfi 2, y. Cavab B bəndi oldu. Ümid edirəm ki, bu aydın olar. İndi baxaq. A mənfidir, B müsbət. Yəni, məsələn, A mənfi 1-dir, B müsbət 1-dir. İndi A mənfi 1-dir. Mənfi 1 çıx 1, mənfi 2 alınır. Ona görə biz bunun qarşısında mənfi yazıb yazacaq. Çıxaracaq. Çünki müsbət olsun deyə. Bunu dərs izahında demişəm. İndi A mənfi 1-dir, B deməli, B də olsun, yaxşı, 0-dan böyükdür, 2 olsun əslində, bunu buradan fərq yoxdur, 1 olsa da, mənfi 1-dir, mənfi 1 çıx 1, burada gördüyünüz kimi, deməli, mənfi alınır da. Yəni, onsuz da bütün mənfi ədədlər, bütün müsbət ədədlərdən kiçik deyil. Biz kiçik ədəddən böyük ədəd çıxanda mənfi alınır. Buna da mənfi oldu. Ona görə bunun da işarəsini dəyişəcək. Qarşısında mənfi yazı belə yazacaq. A çıx B. Sonra B üstə B müsbət ədəddir. B üstə gəl, burada müsbət ədəd olacaq. Elə olduğu kimi də çıxır mötərizənin modulun xarici. İndi bu mənfini açaq. Mənfi A üstə gəl 1. Çıx qoyuram və buranı baxaq. Və buranı baxaq. Mənfi A üstə gəl B olacaq. Və bunun qarşısında da bir dənə mənfi var deyə. Baxın, bu mənfi var deyə. Mənfi mənfini edəcək müsbət A üstə gəl A. Mənfi müsbət edəcək mənfi çıx B. Üstə gəl B, üstə gəl 1. Bərabərdir. A-lar islah olundu, B-lər islah olundu. 1 üstə gəl 1 də 2. Sonra 68-ə baxırıq. A, B-dən kiçikdir və bunlar hər ikisi 0-dan kiçik, yəni mənfi ədəddir. Məsələn, A mənfi 2-dir, B mənfi 1-dir, C isə 1 olsun, müsbət 1 olsun. Deyə bunu biraz rəngini dəyişək. İndi, A üstə gəl B, hər ikisi mənfi olduğuna görə belə olur da, mənfi 2 üstə gəl. Üstə gəl, mənfi 1, o da çıxılsın 1 olur. Yəni, bura mənfi olur, bura mənfi ədəd olur. Ona görə yazırıq, mənfi A üstə gəl B, yəni qarşısında mənfi yazacaq. Burada C müsbət ədəddir, məsələn, 1-dir. C-dən mənfi 2-ni çıxdıqda, çıxılsın mənfi 2 üstə gəl 2 deməkdir. Bu müsbət ədəd olduğu üçün, bunu olduğu kimi saxlayıram. Çıxılsın C, çıx A. Və burada da, baxın, burada düşüb, bu tərəfdə olmalıdır. C 1-dir, çıx, mənfi 1, 1 üstə gəl 1, bu 2 olur, burada müsbət olur. Bunu da olduğu kimi yazırıq. C, çıx, B. İndi açaq, mənfi A, çıx, B. Qarşısında mənfi var, ona görə mənfi C üstə gəl A və mənfi C üstə gəl B. Baxın, mənfi B ilə müsbət B islah olundu. Mənfi A ilə müsbət A islah olundu. Mənfi C çıxsa, bu da olur mənfi 2 C. Cavab A bəndi olur. Sonra keçək 69-a. A kiçikdir, modul A olarsa, A ədədini ala biləcək ən böyük tam qiyməti tapın. Yəni, baxın, ədədin özünün modulundan kiçik olması üçün bu ədəd mənfi olmalıdır. Yəni, necə deyim? Baxın, A əgər mənfi 5 olsa, A mənfi 5 olsa, mənfi 5
kiçikdir modulda mənfi 5-dən. Mənfi 4 kiçikdir modulda mənfi 4-dən. Çünki baxın, mənfi 5-dən modulda nə çıxır? 5 çıxır. Mənfi 4-dən nə çıxır? 4 çıxır. Həqiqətən, mənfi 5 müsbət 5-dən kiçikdir. Onda deməli, A kiçikdir 0, yəni A mənfi A mənfədət isə bizə deyir ki, ala biləcək ən böyük tam qiymət. Ədəd oxuduğunda ən böyük mənfi tam qiymət nədir? Burası sıfırdırsa, mənfi 1-dir də. Ən böyük tam qiymət mənfi 1-dir. Sonra keçək 70-ə. A bərabərdir modul A olarsa 70-dən danışırıq. A ədədini ala biləcək ən kiçik tam qiyməti tapın. Əgər A-nın özü modul A-ya bərabərdirsə, bu A ya müsbət ədəddir, ya da sıfıra bərabər ədəddir. Yəni, ya müsbətdir, ya da sıfıra bərabər. Nəyə görə? Məsələn, 5-in modulu nədir? 5. Baxın, elə ədədin özü moduluna bərabərdir. 0-ın modulu nədir? 0. Sıfır da sıfıra bərabərdir. Ala biləcək ən kiçik tam qiymət 1-də ala bilər, 5-də ala bilər, 10-də ala bilər, 0-də ala bilər. Elə ala biləcək ən kiçik tam qiymət 0-dır. Sonra... A kiçikdir 0, B böyükdür 0. Yəni A məsələn mənfi 1-dir, B isə müsbət 1-dir. Onlarsa ifadəsini sadələşdirin. Mənfi 1 çıxsın, deməli 1. Burada nə olur? Mənfi olur. Deməli, bura mənfidir. Sonra mənfi, deməli 2 vurulsun mənfi 1, burada mənfi olur. Sonra B isə müsbət 1-dir. Yəni bu müsbətdir. İndi baxaq, bunları necə çıxacaq? Mənfi olduğuna görə qarşısına mənfi yazıq. Mənfi A çıx B. Mənfi olduğuna görə qarşısına mənfi yazıb çıxarıram. Və çıxılsın. Böylə müsbət olduğuna görə olduğu kimi çıxarırıq. Mənfi A üstə gəl B işarələr dəyişir. Çıxılsın. Baxın, bu mənfi 2A-dır. Mənfi mənfidən müsbət edir. Müsbət 2A. Sonra çıx B olur. Mənfilər islah olundu. A-dan da, mənfi A üstə gəl 2A da edir, müsbət A. Cavab olur, Y bəndi. Sonra, yenə, baxın, bura mənfi 1-dir deyə, bu da müsbət 1-dir. Mənfi 1, mənfi 1 edir, müsbət. Bu deməli, müsbət olacaq. Sonra, 1 çıxılsın mənfi 1 edir, 1 üstə gəl 1, bu da edir müsbət olduğu kimi çıxaracaq və burada müsbət 1-dir də, bu da müsbət oldu. Hamısını olduğu kimi çıxaraq, mənfi A üstə gəl B çıx A çıx B. Yəni, mənfi A üstə gəl B çıx A çıx B. B-lər islah olundu, mənfi A çıx A, bu da bərabər olur mənfi 2A-ya. Sonra... Yenə, bu olsun məsələn, mənfi 1 istədiyiniz qiymət yaza bilərsiniz, müsbət 1. Sadəcə olaraq yerinə qoyanda diqqət eləməli ki, nə cür dəyişir. 3 çıxılsın mənfi 1. Yəni, bu deməli 3 üstə gəl 1. Bura müsbət. Mənfi 3 çıxılsın 1. Bu da dedir, mənfi 4. Bu deməkdir ki, deməli, bura mənfi olur deməli. Mənfi 4 edir. Bu olur mənfi. İndi bunu dəyişməyəcəyik, ancaq bunu dəyişəcəyik. İndi yazaq. 3 çıxılsın A. Çıxılsın mənfi, mənfi 3 çıxılsın B. Yəni yerlərində dəyişmək olar. Ancaq mənfi yazsaq daha dəqiq alırıq. Qəşən yaxşı qiymət alırıq. 3 çıx A. Çıx. Baxın, birinci çəndi sadələşdirək. Mənfi, mənfini müsbət edir. 3, mənfi, mənfini müsbət edir. Üstə gəl, B. İndi olur, 3, çıx A, çıx 3, çıx B. 3-lər islah olundu. Mənfi, A, çıx B. Cavab C bəndi. 74-cü tapşırıqda A kiçikdir modul A. Dedik, bu hansı halda olur? Əgər A mənfi ədəd olarsa... öz modulundan kiçik olur. Və A vur B də kiçikdir 0. İndi A-nın 0 mənfi olduğunu bildik. İndi A mənfidirsə və bunların hasili də mənfidirsə, deməli B-miz müsbətdir.
B də böyükdür 0. Olduqda artıq B, yəni bu ifadəni sadələşdirin. Mənfi ədəddən müsbət ədəd çıxdıqda mənfi alınır. Müsbət ədəd üzərində bir gəlinəri müsbət edir. Deməli, birinci mənfi olacaq, ikinci müsbət, birincini dəyişirik. Mənfi A çıx B olur və çıxılsın olduğu kimi qalır. B üstə gəl 1. İndi bərabərdir. Mənfi A üstə gəl B, çıx B, çıx 1. B-lər ixtisar islah olunur. A, mənfi A, çıx 1. Cavabımız olur B bəndi. Sonra x kiçikdir 0, yəni x mənfidir. Məsələn, mənfi 1-dir. 2 çıx, mənfi 1. Müsbət oldu bura. Mənfi 1 çıx 1. Burada mənfi oldu. İndi 2 çıx x birincini olduğu kimi saxlayıram. İkincini isə dəyişəcəm. Qarşısında mənfi yazaraq dəyişəcəm. X çıx 1. Bərabərdir. 2 çıx 2. Üstə gəl. Üstə gəl yazmayaq. Baxın. Bura nə olur ümumiyyətdə? Mənfi 2 üstə gəl 1 olur. Və üstə gəlmə olduğu üçün elə olduğu kimi açıq qalır. Çıxılsın 2. Üstə gəl 1. Deməli oldu 3. Çıxılsın 2x. Sonra x mənfidir, y isə müsbətdir. Müsbət 2-dir məsələn. 2 üstə gəl 3, bura müsbət olur. X də mənfidir, mənfi ədəddən belə deyək, mənfi çıxdıqda, mənfi ədəddən müsbət ədəd çıxdıqda mənfi alınır, burada mənfi olur. Y üstə gəl 3 olduğu kimi qalır. Çıx, x, çıx üçün qarşısına mənfi yazırım. Y üstə gəl 3, hətta mötərizəni götürüm. Çıxılsın. İndi bura baxaq. Mənfi 2 üstə gəl 3 olacaq. Və qarşısına da bir dənə mənfi olanda, indi bu mənfi gəlində qarşısına da mənfi mənfini müsbət edəcək, müsbət edəcək, mənfi müsbəti mənfi edəcək, çıxılsın 3. Baxaq, 3-lər islah olundu, y üstə gəl x qaldı. Yaxud da x üstə gəl y eynidir, sebəndi. 77-dən x, modul x bərabərdir mənfi x-ə. Bu hansı halda olur? X kiçikdir 0 olarsa. X-imiz mənfi olarsa, mənfi olarsa x-imiz onun modulu mənfi x-ə bərabərdir. Və x üstə gəl y-də 0-dan böyükdür. Deməli bu 0-dan böyükdürsə y-imiz də müsbət ədəddir. Bəli, y müsbət ədəddir. Və modulu da x-dən böyükdür. Y-in modulu böyükdür x-dən. X-in modulundan da belə. Çünki ona görə müsbət alınıb. Və y-qət həm də müsbətə demək olar. İndi baxaq görə işimizə nə cür yarayacaq. İndi baxaq. X mənfi ədəddirsə, məsələn, mənfi 1-dir. Mənfi, mənfi müsbət olur moduldan elə müsbət kimi x çıxacaq, burada modula çıxılsın. Y deyirik müsbətdir, mənfət də müsbət ədəd çıxdıqda bura mənfi olur. Və bunun qarşısında bir mənfi yazaraq dəyişəcəm. Və üstə gəl, mənfi, mənfi. Baxın, mənfi məsələn, mənfi 1-dirsə, bu mənfi, bu mənfini müsbət edir, müsbət 1. Müsbət 1 çıxılsın y. Birdən, deməli, biz dedik ki, x-in modulu y-in modulundan kiçikdir. Yəni ki, məsələn, x deyək ki, 1-dir, y 2-dir. Bunun qarşısında mənfi 1 idi də. Mənfi, mənfi olsa bunu müsbət 1 etdi. Müsbət 1 etdi, elə bil ki, baxın belə. Müsbət 1 çıxılsın 2, yenə də mənfi alınır. Bura deməli, mənfi olacaq. Ona görə də üstə gəlsin mənfi, mənfi 2 çıx y. İndi birinci misal yazırıq, 2 çıx. İndi baxaq, bura nə olur? Baxın, bu hissə nə olur? Mənfi 2, üstə gəl y olur. Və qarşısında da mənfi var deyə, bu mənfi, mənfi, mənfini dəyişir olur, üstə gəl 2. Bu mənfi, bu müsbəti dəyişir olur, çıxılsın y. Sonra üstə gəlinsin. İndi baxaq, bura nə olur? Mənfi, mənfini müsbət edir. Yəni, üstə gəl 2, üstə gəlmə olduğu üçün nə olduğu kimi yazıram. Və mənfi, bu mənfini yenə müsbət edir, üstə gəl y. Burada nə alındıq? 3x alındı, amma haradasa bir dəqiqə yenidən baxaq. Bəli, bəli, burada deməli, burada səhv etmişik, baxın.
Daha düzü. Təsəf yazmışam. Burada mənfi olmalıdır. Nəyə görə bu? Yəni deyirik ki, baxın, mənfi 1-dir. Mənfi 1-dir. Mənfi mənfini müsbət edir. Bu deməli, bura müsbət olduğuna görə bura olduğu kimi çıxacaq. Mənfi x kimi. Bura mənfi x olacaq. Mənfi ilə müsbət x-in biri gedir. Cavab qalır x. Cavab olur D bəndi. Sonra baxaq bura. Deməli, deyək ki, 2 çıxılsın 1, bölünsün, modul 2 çıxılsın 1, bölünsün 2 çıxılsın 1, çıx 2 və belə. İfadəsi necə fərqli qiymət ala bilər? İndi, 2 1-ə bərabər ola bilməz. Bu 1. 1-dən fərqli olmalıdır. X ya 1-dən kiçik ola bilər, ya da X 1-dən böyük ola bilər. İndi hər iki hala baxaq. X kiçikdir 1-dən. Bu hala baxaq. Əgər x 1-dən kiçik olsa, baxın, buradadır. Dəbən qoy rəngini dəyişim. Şey, boşa düşək. X kiçikdir 1 olsa, nə olur? Baxın, bura olur, 1-dən kiçik olduğuna görə və bura mənfi olur. Mənfi olanda da, bu elə bil ki, belə alınır da, mənfi 2 çıx 1 və bu da olur mənfi 2 üstəgəl 1. Yəni, 1 çıxılsın 2 olur. İndi yazıram ki, yuxarı olur 1 çıx 2. Aşağıda da heç önəmli. 2 çıx 1 olduğu kimi saxlayırıq. 2 çıx 1. Çünki bura biz modul dəyişmirik. Bura heç nə eləyə bilmərik. Dəyişmirik. X mütləq ki, 1 demək deyil. X və yaxud da ki, 10 deyil, neçə deyil. Yəni, biz sadəcə böyük kiçik olduğunu tapırıq. Daha zəmin mənfi müsbət olduğunu. Çıxılsın 2. Üstə gəlsin. İndi bura yuxarı olduğu kimi qalacaq. 1 çıxılsın 2. İndi əgər x 1-dən kiçikdirsə, burada nə olur? Müsbət olur da. 1 çıxılsın 1-dən kiçik ədəddən. 1-in özündən 1-dən kiçik ədəd çıxdıqda müsbət alınır. Aşağıda elə 1 çıxılsın x kimi qalır. İndi baxaq. Baxın, burada 1 çıxılsın x-i mənfi x çıx 1 yaza bilərik. Bəli. Aşağıda da x çıx 1 yazarıq. Çıx 2, üstə gəl, 1 çıx 2, 1 çıx 2. İndi baxaq. Burada elə bilin ki, baxın, bunlar ixtisar gedir, mənfi 1 qalır. Mənfi 1 çıx 2, üstə gəl, 1. Mənfi 1 ilə, müsbət 1 islah olundu, cavab mənfi 2 alınır. Bu bir cavab, mənfi 2. Neçə fərqli qiymət ala bilər deyil. İndi baxaq, o birisi hala. Hansı hala? 2 böyükdür 1-dən. X böyükdür, 1-dən olan hala baxaq. Onda x 1-dən böyük olunur, bura müsbət olur, bura mənfi olur. Bura mənfi olur. İndi görək, indi nə cavab alırıq? Yuxarı olduğu kimi qalır. Yuxarı olduğu kimi qalır. X çıx 1, aşağıda da x çıx 1, çıx 2, üstə gəl, 1 çıx 2, aşağıda isə mənfi 1 çıx x olur. Yəni, mənfi yazılır da sadəcə qarşısına. Və bunlar ixtisar olunur. Burada mənfi 1 qalacaq, burada da 1 qalacaq. 1 çıx 2 üstə gəl, mənfi 1 və yaxud da 1 çıx 2 çıx 1. Yenə çıx 1. Baxın, 1-lər islah olundu, cavab aldı mənfi 2. Deməli, yekunda neçə cavab aldı? Yəni, hər dəfə mənfi çalındığına görə cavab dəyişmədi. Onda belə demək olar ki, neçə fərqli qiymət ala bilər? Sadəcə bir dənə qiymət ala bilər. Hər iki halda da mənfi çalındı. Sonra. A kiçikdir, mənfi 1 olarsa, aşağıdakilərdən hansı doğrudur? A mənfi 1-dən kiçik olsa, məsələn, A mənfi 2 olsun. Mənfi 2, indi baxaq görə hansı doğrudur, hansı halda doğrudur. Bir dənəsini baxaq, məsələn, göstərək. Mənfi 2, mənfi 2-nin kvadratı nə olur? 4 olur, müsbət 4-dən kiçikdir. Müsbət 4 isə mənfi 8-dən, yəni mənfi 2-nin kubu nədir? Mənfi 2-nin kubu mənfi 8-dir. Mənfi 8-dən kiçik deyil, axı, bu yanlış fikirdir. İndi baxaq görə, bu qanuna uyğunluğa görə nə olmalıdır? Baxın, belə oldu da. Hamısı kvadratdır, yaxşı.
A bərabərdir mənfi 2-dir. A kvadratı bərabərdir 4-dür. A kubu da bərabərdir mənfi 8-ə. Əgər A-mız mənfi 2 olsa, mənfi 8-ə. Buradan görünür ki, ən kiçik olan hansıdır? A kubu ən kiçikdir. Daha sonra A-nın özüdür və ondan da kiçikdir A-nın kvadratı. Bu isə D variantına uyğundur. Sonra, baxın, D variantına uyğun gəlir. A 0 ilə 1 arasında. Məsələn, 0 tam 10-da 5-dir. Və yaxud da 2-də 1 deyək. Aşağıdakilərdən hansı doğrudur? 2-də 1. A bərabərdir 2-də 1. Rahat görünməsi üçün belə yazıram. Ya da ki, gəlin 0 tam 10-da 5 yazaq. Olsun, olsun 2-də 1. A kvadratı bərabərdir 4-də 1. A kubu da bərabərdir 8-də 1. İndi deyək ki, bunları müqayisə edək. Sürətləri eyni olan kəsirlər kimi müqayisə etsək, məxrəci kiçik olan kəsir ən böyük olar. Yəni, A ən böyük olar, daha sonra A kvadratı, daha sonra A kubu. Cavab olar C variantı. Sonra A vur B kiçikdir 0. Deməli, bir müsbətdir, bir mənfidir. Baxın, ya A mənfidir, B müsbətdir, ya A müsbətdir, ya B mənfidir. İndi növbətlərə baxaq. Baxın, burada A kubu vur C üstü 4, kiçikdir 0. C üstü 4, onsuz da cüt dərəcədən qüvvət olduğuna görə C üstü 4 müsbətdir. Deməli, A kubu mənfidir. Ona görə də A-nın özü mənfidir. Onda burada hansı hal mümkündür? A mənfidir, B müsbət, C də müsbətdir. Yox, C-nin müsbət olub-olmadığını hələ ki bilmirik. İndi C-nin müsbət olub-olmadığını, müsbətə mənfi olduğunu buradan biləcəyik. Deməli, A dedi ki, mənfidir. Ancaq mənfinin üzəri cüt dərəcədən qüvvət müsbət edir. Və bu müsbətlə mənfinin hasili mənfi edər. Yəni, sıfırdan kiçik edər. Onda C-nin tək dərəcədən qüvvət olduğuna görə C mənfidir ki, tək dərəcədən qüvvəti də mənfidir. Onda oldu A mənfi, B müsbət, C isə mənfi. Mənfi, müsbət, mənfi. C bənd. Deməli, bura qədər yazdıq. 82-dən sonra isə növbəti hissədə yazarıq. Videonun növbəti hissəsində yazarıq. Çünki çox uzun olmağını istəmirəm. Axtardığınızı rahat tapasınız deyə. Növbəti videoda görüşənə qədər bəyənməyi, abunə deyəsiz, abunə olmağı unutmayın. Hələlik.